Ana, hı? Ne çok ev dikmişsiniz. Görürsen mi? Ha, ben sen nece? Bakı'da menzil aldın? Almışam. Laf bu yakınlarda köçeceğim. He. Helali yatakhanada çok kalırım. Güzel, buradan gelir. Marlara bir bak. Salam. Buyurun Ahmet. Sağ ol. Gel, gel, gel.
Muratana de, eve gelsin. Anca! Ahmet'in geldiğini bilmesin ha! Yaxşı! Gidek! Bu internat mektebine hoş gelmişsiniz! Bu yakınlarda teze hamam da çıkacak! Çerhöz de olacak! Ata! Ana deyir ki! Ne deyir? Söz verilir internat mektebinin əlaki tez gelsin eve! Bu saat Ahmet Aliyev'e! Şirin kişi, ara gelirsen? Gemendir çağırır! Əla oxumağa söz veririk! Kendimizin şagirdleri adından qayğımıza qalan təşkilatlara təşəkkür edək! Bu internat mektebini tikan ustalara urra! Gəlir! Haydi o! Gizlen! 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 Qanın niye qaradır arvad? Oğlun yazır ki, yine de mezuniyete gelebilmeyecek. Bir çay ver görüş. Üç ilde üzüne hasret kalmışım. Ben size dedim ahı, onun ayağını kendirlemek lazımdır. Kendir nedir? Evlendirmeyi diyorum da. Arvaz nedir? Kişini eve bağlayan kendir. Çok sağ ol. Onun mektubu hanım, verin görüm. Odur orada. Ahmet! Kamadiyat yatmışsınız. Yaxşı, gel görüm. De görüm necə yatıyor. Çok mu kalacaksın ha? 2-3 gün. Yo, daha biz seni hiç yana bırakan değiliz. Bura bak. O kendini hazırlayın. Akşi, kimi gözaltı eylemisin? Komşumuzun kızı Leyla'nı. Korkuram yola gitmesinler. Bil de valla, çetini ayağını kendine bağlayana kadardır. Yine kendi? İncime ay nergiz. Kişi kendirsiz neye lazımdır? Sensiz benim bir günüm doğulmasını öndürgüz. Sen nişan üzüğünü hazırla. Ne? İş terasıydı. Koy bir memmeli saslayayım. Memmel! Ay ha memmel, ay! Gitme, evde yoksular. Medeniyet evi tikirsiniz, ama krandan istifade edemezsiniz. Neyine? Harap olur. Şehirden usta gözleyin. Usta? Usta mı? Bacalarsan. O öyle benim sanatımdır. Ne diyeyim? Hoş gelmişsiniz uşağlar! Hoş gelmişsiniz! Sağ ol Şirin dayı! Buyurun! Şirin, nezer yer, mende kızıl hardandır. Sende ele
kıymetli cevahirat var ki ayrı hiçbir devlet lazım değil. Şirin, şaşmışsan nedir? Bilmirsen meğer, ben bir hesirem, bir memmetteyim. Ayşe, sen ne dil bilmezsen ay memme. Bela kızını oğluma almak istiyorum. Ahmet'e, başa düştün. Biz ki birbirimize söz vermişiz. Ayşe, bunu bayaktan böyle dedi. Söz vermişim, yerine de getirerim. Buyur. Dayan. Bitirmişim dedi. Taptı. Al. Gelinimin parmağına tak. İki günden sonra toydur. İki günden sonra? Cehiz mehiz lazım değil. Ne diyorum, Allah mübarek eylesin. Mübarek olsun. Günden sonra toydu. Delisiniz. Ahmet'e demişsiniz. Ahmet ne diyecek? Üzük kızın parmağında. İndik iş beledir. Ahmet bilmelidir ya yok. Evlenen odur, siz değilsiniz ki. Ahmet yakşı bilir ki, hele uşaklıktan bu kızla değişlidir. Niye gülürsen? Adetimiz beledir. Kimi evlendirdin? Seni. Leyla'nı. Ne oldu sana? Gezel, gezel. Ayşe, korkuram toydan sonra aralarında dünya muharebesi başlıyor. Hiç fikir eleme. Bir uşağları olan kimi ikisi de al bayrağı kaldıracaklar. Düşürsem mi? Evvemiz! Oğlan! Hoppolop! Yok kız! Oğlan! Kız! Oğlan! Ay gülüm, ay gülüm, ay gülüm sen! Dünyada bir dene, bir dene sen! Gel benim gözümün karası! Oğlumun oğlan balası! Yok! Kız! Babanın, nenenin nevesi! Bu bulubu gülden etirli bir nefesi. Bu bulubu kurbanım memnunum boyuna. Koyunlar yığılsın toyuna. Toyuna, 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 hey! Seni görüm hoşbaxt olasan oğul. Ölmedi yoğul, ahir ki bu günü de gördü. Gel otur oğul, otur. Ha, toyundur. Hala ki ben
Evlenme fikrinde değilim. Naz eleme, biri de laf üreyindendir. Ata, evlenme ibarede benim öz planım var. Ne? Plan? Evlenmeyi de planlandı. Ata, bes ele de olar mı ki? Kız evinde toydur, oğlanın haberi yok. Sevgisi! Sonra seversen daha. Atanı biyabır elemeyeceksen ki. Üzü yapar mısın? Ayıp değil. Ne hal iş görmüşsünüz? Yedin üzüyü geri al. Oy! Ben evlenmirem. Evleneceksen! Evlenmeyeceğim. Evleneceksen! Evlenmeyeceğim. Uş! Bana Şirin oğlu Şirin ki diyorlar. O saat kulaklarından divara mı kılıyorum? Değme ata, değme! Az tutsanız beni! Ehmet'in anası ölmeyip köne el kaldırasana! Mercan! Korkma! Harbe zorba gelirem. Ona yemek verin. Ağaç adamı yola getirmek çetindir. Bu saat! Rica tarpanın! Beri gel az! Görmeye gelmiştim, evlenmeye yok. Gedirem Bakı'ya. Sizin Ahmet. Haber yayılsa cemaat arasında rusvay olacağım. Kızı bir yavru eledik, kızı. Ben adımı Nergiz koymaram, onu tapıp geri kaytarmasam. Sen onu hardan tapacaksan? Avtobus stansasından. Orada da olmasa? Dalınca giderem düz Bakı'ya gider. Ahmetsiz geri kaytmaram. Görüm, Ahmet adında bir oğlan, sizin avtobusla Bakı'ya gidiyor ya yok? Bilmirem, ben senin işinleri anket doldurmuyorum ki. Bura bakar kişi, sözü de pulla satırsan. Bir de görüm, Bakı avtobusu çoktan gidiyor. Yarım saat olar, eş başlığı çek o yana. Görürsen ki pul sayıram, pencereni aç koyma ihtiyarım yoktur. Yoktur! Bilmirəm bu kəsirlərin əlindən nə vaxt yaxamız qutaracaq. Ay xala, məni xatıya salmaq istəyirsən? Qorxma, xatıya salmaram. Bakıya gedirsən? Tutaq ki, Bakıya gedirəm, nə olsun ki? Məni apararsan? Yox, xaltur ilə məşğul olmuram. Nə? Ana! Hı? Ana! Mən qoymaram səni tək getməyə. Niyə? Axı, sən şəhəri tanımırsan. Siz iki nəfərsiniz. Buyurun, əyləşin. Bəs
Bu yüzüğü neyiniye kızım? Qaytar. Tez qaytar. İndi 19. əsr deyil. Yaxşı deyil kızım. Qonşuyuq. Siz uşaq olanda biz birbirimizə söz vermişik. Əhməd də pis oğlan deyil ha. Mən sevmirəm onu. Yavaş, eşidərlər. Yaxşı düşməz. İki gündən sonra imtihandır, mən gedirəm. Al kızım, bu pula şehirde üreğin istediğini alarsın. Sağ ol ata. Ama üzüyü kaytar. Məsləhətə qulaq asmırlar. Bizim Əhməd elə uşaqlıqdan sözə baxan deyildi, nə? Leylanı demirsən, anası böyüyüb, mən də onu ərköyün saxlamışam. Bizim vaxtımızda evlad ata-anasından çəkinərdi. Qızın həddi nə idi, atanın bir sözünü işəliyəydi. Toy günü yalnız anam mənə dedi ki, biz səni evləndiririk. Elə Leylanın anası da mənim üzümü toy gecəsi gördü. İndi gör, kızı ne deyir? Ben hele okumalıyam. Gör benim oğlum ne deyir? Ben bu cür evlenmeyi istemiyorum ve selam. Gör benim kızım ne deyir? Yüzüğü kaytar. İndi senin için 19. esir değil. Kızım deyir ki yüzüğü kaytar. Şükür Allah'a. Şükür Allah'a. Vay! Nərgiz Əhmədi tapıb gətirsə, onda necə olacaq? Sen ne istiyorsun? Daha neye istersen? Hristiyan mıyım, ney miyim akı? Bu salimler var, Ahmet hardadır, Ahmet hardadır. Öyle başı, az kala kaçarsındır. Öyle ben hemen arvada aktarırım da. Yetti. Ha, bak, bu tarafa. Odur bak, taksi. Mi? Qabağa bax. Mən bu qızı tanıyıram. Hardasa görmüşəm. Yəqin yuxuda görmüşsən. Yox.
yok. Dedim qabağına bak. Yolu çaşarsan. Çaşmaram. İstəyirsən bu gözəl qızın ətirli dəsmalı ilə gözlərimi bağla. Sizi sağ salamat Bakıya çatdırıram. Saxla maşını. Bu saat saxla deyirəm. Saxla maşını deyirəm. Deyirəm saxla maşını. Ceyran çıx. Çıx. Dırmaş yuxarı. Ay xala, mən nə dedim ki acığın tutdu? Bu cür zərif qızı niyə daşlarının üstünə çıxardırsan? Qoy burada otursun. Sənə boş deyil. Qız mənimdir, özüm bilərəm harda otursun. İndi sür. Düşün. Hı? Ne oldu? Maşın harap oldu. Ayrısını tapın. Ay oğul, gel sür gedek. Bizi ləngitmə. Gel daşı tök ətəyindən gedek. Dedim ki gedə bilmərəm de. Mühərrik harap olub. Ana, gel düşək. Ayrı bir maşına minərik. Sen otur yerindən tərpənmə. Demeli geçmişsin. Onda Nergis haladan incime, özünden. Hala, maşını bir təhər eləmişsən ki? Boy. Kızıl medal, düz deyirəm mi? Bəli. Hee, deyirəm axı. Deyəsən səni çox gözləməli olacaq. Nə özün düzələcəksən, nə də maşının.
yaman hirsli anan var. Tələsirik. Biz Əhmədin dalınca şəhərə gedirik. Əhməd kimdir? Mənim qardaşım. Mənim də adım Əhməddir. Hə, yadıma düşdü. Festivalda iştirak edirdi. Onda siz gümüş medal aldınız, hə? Gümüş medalı? Gümüş medal, hə? Gümüş medal, hə? Gümüş medal. Saxla. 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 Əhməd kimdir? Axı bizim şoförüm də adı Əhməd. Bu Əhmədlər mənim başıma laf oynaçırlar. Buyurun, əyləşin. Hala, qoy Ceyran da yanınızda otursun. Vallah, bir də siz tərəfə baxmaram. Yaxşı qızım, gəl otur. Nərgiz xala, sizin oğlunuz daha burada olmur. Buy? Köçüblər. Hara köçdüyünü heç kəs bilmir. Tanış ol, ata. Bu oğlan Əhməddir. Mən sizi bu Əhmədin dalınca göndərmişdim. Nə fərqi var? Əhməd Əhməddir də. Fərqi var, o mənim oğlumdur, amma sən... Mən də olaram oğlunuz. Ey, iki başlı danışma. Bir daha yox, sən bizdən ötürü məhfəl olma, ged işinin dalıcı. Yox. Sizin işinizi qaydaya salmayınca, heç yana gedən deyiləm. Bilirsiniz nə var? Bəlkə elə sizin oğlunuz bizim tikintidə işləyir. Necə? Gedək ora. Salamun əleyküm. Salam əleyküm. Olmaz! Reis məşğuldur. Axı. Mən də məşğulam. Axı biz... Zülümov dedi, qurtardı. Xeyr. Qurtarmadı. Sən hələ Nərgiz xalanı yaxşı tanımırsan. Komissiyadır. Deputatdır. Yox. Yuxardan gəlib. Kolxozdan gəlib, oğlunu axtarır. Nə? Ay at oğlan, kolxozçu da deputat gibi danışır. İşe bir bak o. Niye böyle eğilmişsiniz, yoldaş Zülümov? Beliniz ağrıyor. Ben. Yaxşı, oturun kulağı asın. Bu yoldaşlar oğullarını aktarırlar. Bəli.
O belki bizim tikintidə işləyir, ha? Bəli. Neysə, xahiş edirəm bu işlə məşğul olun. Onlara kömək edin. Oldu? Arxayın olun. Çox sağ olun. Gələk, arvad. Sağ olun. Əhməd Əliyev şofir. Mən hazır. Sizin oğlunuz deyil ki? Dalnoxu. Deməli, oğlunuz deyil. Buna bir quş qoyaq. Əhməd Əliyev nömrə 2. Oxumağa gedir. Burada bir quş. Əhməd Əliyev nömrə 3. Bu Əhməd azı 200% planı doldurur. O yaxın bizim oğlumuzdur. Bax, bu bizim oğlumuzdur. Orada gözləyim, bu saat oğlunuz gələr. Alo? Kadro şöbəsidir. Aparatda yoldaş sürüm oldu. Üçüncü sahədən Əhməd Əliyevi təcili göndərin yanıma. Hə? Yox, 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 yox. Dayan, dayan, dayan. Üçüncü sahəsində nə qədər Əhməd Əliyev var, hamısını yığışdırıb göndərin yanıma təcili. Bura bax, bura bax! Uzun danışma ha! Yoldaş Mərdan Zadanın əmridir! Qurtardı! Gülüm o! Ne? Xeyr ola, məni niyə çağırmısan? Atananın gəlir, səni görmək istəyirlər. Nə boş-boş danışırsan? Mənim atam anam 40 il bundan əvvəl rəhmətə gedib yetim qalmışam. Sənə yanlış məlumat veriblər usta. Atan, anan sağ salamatdırlar. Özləri də bu otaqda səni gözləyirlər. Sən nə danışırsan? Bırax, bırax gedim işimə gəlirəm. Bırax bizə gələmə. Bırax. Oğlunuz Əhməd Əliyev. Əhməd? Şirin, sənsən? Maşallah. Kər kimisən? Sağ olun. Yoldaş rey. Oğlanlarını tapdılar. Çox gözəl. Gedək təbrik eləyək. Əci, oğlumu axtarırdım. Dostumu tapdım. Ay ha, ay əhvəl, ay, ay əhvəl. Oğul atadan qocadır ki. Yaxşı qalmışsan, əhvəl. Əhməl. Salam. Salam adaş. Əhməd dayı, hoş sən gördük. Də burdasan. Bəli. Heç bilmirəm nə üçün çağırıblar. Salam Əhməd. Əhməd, bilmirsən bizi bura niyə çağırıblar? Hə, bizi niyə çağırırlar? Biz də bilirik. Salam əleyküm. Salam. Yoldaş rəis, Əhmədlərdir. Hamısını birdən çağırdım ki, məsələni elə bir dəfəli həll edeyim. Bizi necə çağırırsınız? Ay yoldaşım, belə şey olmaz. Şundan kimizdən alırsınız? Bakıdan Bilisiyə gedən avtobus yola düşməyə hazırlaşır. Sərnişinlər öz yerlərini tutsunlar. Sənsin, eşqində gərək bülbül olaydı. Mərmər sinən üstündə qızıl bir gül olaydı. Zilfin tək uzandıqca öpəydin əyağından. Sən seyrə çıxan yerdə dönüb sümbül olaydı. Əndikcə o gül ləblərini nəşələnəydi. Hesabın bu saat pulunu verim. Mənim çimadanım deyil. Girdin yarın bahçasına. Bu nedir? Bunları kime getirmişsin Arva?
sana getirmişim Yusuf. Ye biraz cana gel. Pes! Bunlar hardandır? Zəhmətimin nəticəsidir. Bağdan dərmişəm. Ofelia! Sən nə danışırsan? Nə zəhmət etdi? Nə bax? Nə bax? Pul? Bu saat qaytarmaq lazımdır. Bu mənim çamadanım deyil. Hə? Qaytaraq da. Narahat olmayın, çamadanınızı qaytararlar. Birazdan gələrsiniz. Arxayın olun. Sağ olun. Dərslər qurtarıb. Sabah istirahat gündür. Birisi gün səhər gələrsiniz. Sağ olun, xoş gəlmisiniz. Üç dörd, üç dörd. Ah, gözəl qadınlar. Siz ömrün nənəşəsi dadı var. Amma mən sevmirəm, heç kəsi yox. Evlənmək əzabdır, əzabdır çox. Ay kız, oğlanı bəri ver görüm. Hə, nə baxırsan? Yoxsa xoşuma gəlir? Bu bizim qabaqcıl oğlandır, novator. Budur. Qabaqcıl? Ən geridə qalmış oğlandır. Mən onu yaxşı tanıram, qonşumuzdur. Səhviniz var, xanım qız. O, bax, bu gəmidə yaşayır. Hə, indicə məzuniyyətdən qayıdıb. Deyir ki, orada bir qız onu öz caynağına keçirmək istəyirmiş. Güclə yaxasını qurtarıb. Qadınlar, qadınlar. Bəs, belə. Dəniz şöhrətim, dəniz qüdrətim, hər coşqun dalğaya var məhəbbətim. Dəniz şöhrətim, dəniz qüdrətim, hər coşqun dalğaya var məhəbbətim. O qaçan qaçdım. Yaxşı, danış görüm necə qızdır? Necə olacaq? Davakar, dalaşqan. Uşaqlıqda neçə dəfə başımı yarır. Uşaqlıqda çox iş ola bilər. Bəs indi? Elə indi də. Çığıranda kəllərin arasına vəlvələ düşür. Ha, tuğunan! O cür qız adamı lap divara yeridə. Bəli. Əhməd evdədir. Qulluğunuzda hazıram. Buyurun. Təşəkkür edirəm. Mənə Əhməd Əliyev lazımdır. Sizi dinləyirəm. Mənə şərəf lövhəsində şəkili asılmış Əhməd Əliyev lazımdır. Şübhəsiz, bu yaxınlarda mənim də şəkilim oradan asacaqlar. Hə? Çox yaxşıdır. Paşonu boşuna gəlir. Rəksincə, laf yaxşıdır. Zamanı da gəşəndir. Əhməd Əliyev yaşamır? Əlbəttə yaşayır. Hə, siz yəqin o Əhməd axtarırsınız. Bu qız kimdir? Bilmirəm. Bəs nə üçün gülürdün? Axı, sən niyə gülürdün? Oğlum, niyə? Dayan! Əhməd! Əhməd! Dayan deyirəm sənə! Dayandım. Axı mən işə gedirəm. Əhməd!
Beni çağırırlar. Yine rengsiz Ahmet'le nişanlısı cırmaklaşıyor. Canım gözüm başa düş. Ne olup sana? Sakin ol. Sakin ol. Görürsen. Ahmet dayan. O kız kimiydi? Nenemin canı için tanımda. Sen sakin ol. Sakin ol. Sakin ol. Kız o yazığı divarlara, vedrelere, renklere de kıskanır. Bak buna varam. Hayf diyor kadının kıskancıyı. Hop özünüzü yığıştırın Osman. Bura bakın uşaklar, sabah içtimai komisye bütün geminin temizliğini yoklayacak. Kayutaların hamısını gezecek. Bizim atak birinci yırtacak yoldaş komendant, bak böyle ha. Elbette, eğer siyahi paşaya kokunarsa. Demeli böyle. Göğerteni yuvarsınız, çarpayları yığıştırarsınız. Bugün senin növbendir. Temizlemişim ki. Bu saat, bu saat. Özünüz bilersiz. Ben bugünlerde geçirim. Yakin Bosman'dır. Bu saat ona iki kelime duzlu söz değil. Ahmet evde değil. Evdedir. Geçecek bir kızdır. Buyurun, buyurun. Buyurun. Leyla, sizsiz. Bəli, benim sizinle sözüm var. Təklikdən. Yaxşı, onda biz gidelim de. Yaxşı, buyurun. Benim yoldaşlarımdan gizli sırrım yoktur. Ha, orada eşittim. Aşağıda. Qoy onda bunlar da bilsin ki. Gel, gel. Bacı, deyin görüm kimin yanına gelmişsiniz. Benim, yoksa onun, he? Elbette benim yanıma. Ha, gördün. Gördün! Ne demişsin siz, ne dedin sana? Demeli yine ben taksirkaram. Ben taksirkaram. Olmadı ki bu, ben taksirkaram. Bilirsiniz ne var? Ne kadar tez evlenseniz, o kadar yaxşıdır. Heh, bəs harda yaşayaq, hə? Hələ otaq almaq növbəmizə 6 ay var. Toy gününü təyin edin. Ne? Öz növbəmi severim. Bəs sən? Mən hələlik gözləyərəm. İndi evlənmək fikrində deyiləm. Sağ ol, Əhməd. Sağ ol. Varam sana, hoşbaxt ol Ahmet. Sen on lira çok mənzilli ev kimi. Eyləşin Leyla, sözünüz yarımçıq kaldı. Teşekkür ederim. Siz ki bu cür nəzakətli, ali cənabsız, bunu oyunu başıma getirmişsiniz. Bağışlayın, ayrı əlacım yok idi. Daha benim size hiçbir sözüm yok. Bilirsiniz. Ben sizin yanınıza gelmemişim. Şekilinizi görmeseydim, bu çamadan əhvalatı olmasaydı. Çamadan mı getirmişsiniz? Laf ne hayır? Getirmemişim, əksinə özümkünü itirmişim. Aaa, harada itirmişsiniz? Ähemiyyeti yoktur. Hudafiz. Dayanın, dayanın. Bacı, dayanın. Bizden deyince misiniz? Ben sizinle hiç tanış değilim. Biz, Ahmet'in en yakın dostlarıyız. Tanış olun, Uzundraz Oktay. Bu da ki, Sakkal Ramiz. İtmiş çamadanlar tapmakta büyük mütexessis. Leyla, buyurun otağa. Danışın görer, arda itirmişsiniz. Benim gelmeyim laf yaxşı oldu hemen. Elbette, neçə ildir ki görüşmürdük. Hala ondan başka. Buradaki teknikanı görenden sonra başa düştüm ki, orada biz dede baba kaydasıyla işleyirik. Çok dikmek lazımdır, ama yetirə bilmirik. Kardeşim de gitmek istiyorsa, yaxşı oğlandır. Gedin, gezin. Aziz. Ay, bu keşi.
bilirsen ki Merdanzade bize kömek ediyor? Ona söz olabilmez. Hamiye götürür borcunu. Ay sağ ol. Kız Ceyran'a sen icaze verdin. Dayan, ay Nergis. Nergis bacı. Seni gözlüyor ye. Tanış olun, Ceyran'dır. Yaxşı oxuyur, oynayır, gelip kardeşini aktarır. Deyirsən, kardeşinin əvəzini seni tapır. Ramiz'in sakalı olmasaydı, bu çamadan tapılmayacaktı. Doğrudan Ramiz, bu sakal nesirdir. Ne bileyim? Bəxti açılanda qırdıracaq. Ramiz kıyamet. Bəs necə? Mahir. Sakkalı əvəz yerə qoymayın. Zarafat eləmə. İnciyət. Ay uzun biraz, yenə də sakkal. Hə, indi isə gedirik mehmanxanaya, Leyla'ya yer çatdırır. Mütləq, mütləq, mütləq. Tez gedin. Gildirir sən ürəyinin dəlini, korlar yolu. Ben senin oğlunu aktarırım. Hele üstelik kızı da itirmişim. Eğer sen bir itirirsen, gözle kişi de kaçar ha. Göresen, bu kız hara gitmiş ola? Tapdım. Kız restorandadır. Nece? Dermiş emedin dar gel.
Belə də üzüm yığarlar. Bu nə səbətdir? Ana! Hə? Qızım, bunlar görməyib. Sən ki bilirsən, bu saat mən sizə öyrədərəm. Gedək evə, orada bir tədbir tükərik. Komendant icazə verməz. Odur bax, gör nə heykəl kimi dayanıb. Mən onun başını qarışdırıram, amma siz tez keçin. Götür! Neyi götür? Bunu... papirosu! Başa düştüm. Ha?
mənim üstümdə sizə. Bizdən nigaran qalmayın. Bizim ayrı mənzilimiz var, özdə laf rahat. Soyuducuda yağ, pəndir, kalbasa da var. Nuş olsun. Elə bilin öz evinizdir. Gecəniz xeyrə qalsın. Yaxşı, bəs hara gedik? Əhməd, ay Əhməd. Nə var? Adam da bu cür qızdan qaçar. Qoy yataq da. Yaxşı da, nə olur be? Komisiya otağa baxmalıdır. Deyəsən aşağı itirmişəm. Sən də itirmişsən nədir? Mən də itirmişəm. Daha baxmaq niyə? Yazın ən çirkin, ən sərgəsiz otaq bizimkidir. Qapını sındırmayacaq. Sındırmaq niyə? Ehtiyat, açarına nə gəlib? Buna varam. Dənizçi səliqəsi. Sükanı belə saxla. Xahiş edirəm ardımca. Bax belə. Sağ olun uşaqlar. Sükanı belə saxla. Ardımca. Bəs Leyla hanı? Hə? Bəs Leyla hanı? Buyurun. Leyla?
bağışlayın da. Əsl əziyyət qabağdadır. Sizdən nigaran qalacaq. Axı... Yaxşı, onda sabaha qədər. Sabaha qədər. Mən gedirəm öz işimin dalınca, ayar var. Belə axtarışdan heç bir şey çıxmayacaq. Axtaran tapar. Hala! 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 Hala, müşrunun ver oğlunuzu tapmışam. Haradadır, tez ol bizi ora çatdır. Hala, bir balaca ayaq saxla. Eyb olmasın, mənim sizə bir sualım var. Bağışlayın ha! Sizin Əlbaba adında əriniz olun. Utanmır sana kişi. Mən gündə birer dəyişən arvatlara oxşuyuram. Ayıb olsun sən. Hüslənmə hala, hüslənmə. Məsələ burasındadır ki, o Əhməd Şirin oğlu deyil, Əlbaba oğludur. Yarayır, yaramır. Abrın tökülsün. Məni ələ salırsan, həlbəttə yaramır. Əşi yaramır, yaramasın da. Buna da bir kişi koyaq. Necə niyarandır? Zarafat deyil, sevdiyi qız imtihan verir. Bəs niyaran olmasın? Nə bilirsən sevir? Gözlərindən bilirəm. Oh! Adam sevəndə gözlər dərya kimi dərin olur. Oo! Bir tez ol. Gəlir. Çəkdim şəkillərini. Hamısı əladır. Təbrik edirəm. Əladır. Əziyyət verdim, sağ olun dostlar. Mən heç vaxt sizi unutmayacaq. Qoyun sizi öt. Mən özüm ötürəcəyəm. Sağlıqla qalın. Mən də gedirəm. Hara? Ayağım hara, başım da ora. Əhməd! Sən kənd təsərrüfat müzeyini görməmişdin? Yox, birinci dəfədir. Anam da buradadır ki. Göyçək ananız var. Baxın, öz gözəlliyinizdən xəbəriniz yoxdur. Siz bütün qızlara bu cür sözlər deyirsiniz? Yox. Yalnız birisinə. Niyə belə baxırsınız? Elə bil yuxudaydı. Ayıldım. Sizin bu qədər mədəni, bacarıqlı bir qız olduğunuzu bilmirdim. Uşaqlıqdan görüşməmişdik. Ona görə. Mən də bilmirdim ki, siz bu qədər istiqamlı mehribansınız. Təsadüfən itmiş bir çamadan bizim yeni tanışlığımıza səbəb oldu. Çamadan yox, kamyondan. O səhifələri bir də vərəqləməyək. Ha,
Avala, Ahmet Aliyev'e deyin ki kentten onun yanına adamları gelip, tez bura gelsin, tez olun. Ahmet Ali, eşittiğin çok şüpheli meseledir. Özün kimi bu garlıdır uca dağların, hüsnüne bir yaşıdır yaşı dağların. Ahmet! Ahmet! He, niye ağlıyorsun? Arvadın seni ahtarır, kaynatan da, kaynanan da gelir. Bəs 25 yaşında əsker gedən oğlum necə? Gəlməyib? Sən gülürsən, amma onlar qapıda gözləyirlər. Yaxşı, yaxşı. Ağlama, əzizim, ağlama. Gedək görək haranın fırıldaqçılarıdır. Mən bu saat onlara göstərərəm. Gəl! Bu saat. Sen benim arvadımsın. Ne danışırsınız? Siz kimsiniz? Ben, Ahmet Aliyev. Ahmet Aliyev benim kardeşimdir. Demeli, demeli sen benim bacımsın ha? Bura bak hey, merifetli danış. Bağışlayın, biraz hırslendim. Taksir benim... ...nişanlımdadır de. Her şey sıkanır. A kızım. İndidən belə alışıb yansan, tez kül olarsan. Bax, mən bu qızın atası ilə 25 ildir ki ömür yoldaşıyam. Aşirin, Akşi, buy, bu kişi nə oldu? Aşirin, Aşirin! Odur bax, biz burada oğlumuzu axtarırıq, o da orada daş örgüsü öyrənir. Haa, sizin oğlunuz Əhməd bizim yataqxanada yaşayır. Hə? Bəli, bax, bu oğlanlarla. Haa, əvvəl o gördüyünüz binalarda başlamış. Sonra bura keçmiş. Çox gözəl qurğudur, dayı. Bilirsiniz işimizin nə qədər yüngülləşdirir? Şirin, ay Şirin! Həh, sağ ol, xudafiz. Qamandır çağırır, daha neyəsən? Xoş gəldiniz. Avala, siz onun yerini bilməmiş olmazsınız. Nədən bilə bilərik, ay xala? Elə deyil. Hə, indi deyək ki, filan yerdə deyir, axı necə deyək? Ay oğul, axı siz bir yerdə olursunuz. Valla, hara getdiyini bilmədik, ay xala. Dedi ki, başım hara, ayağım da orası. Məni qaçırtmışsan? Hə, qaçırtmışam. Amma bir dəqiqəliyə. Bax, görürsən, 5-ci mərtəbədə 3 pəncərə, 1 balkon. Bəsimizdir. Bunun mənə nə dəxli? Bilirsən, Ceyran. Heç bilmirəm necə başa salım. Səni görəndə, elə bil, ekskavator məni göyün 7 qatına qaldırır. Görməyəndə oradan çırpır yerə. Bax, bu saat 100-cü mərtəbədəyəm. Əgər yox desən, oradan kəlləməyə Allah gəlib məhv olacaq. Daha niyə yıxılırsan? Sən elə 100-cü mərtəbədə qal. Ceyran! Kələyim var. Gəl gedək bizim uşaqlarla məsləhətləşək. Yaxşı.
4 nömrəli mavi platformada Bakıdan Nuxuya gedən avtobusa minik başlanır. Daha mən getməliyim, bu axırıncı avtobusdur. Bəlkə bugün getməyəsən. Yox, qala bilmərəm, işim var, atam da təkdir. Onda mən də səninlə gedirəm. Bəs sən orada bir gündə davam gətirmədin? Məni oradan qaçmağa məcbur eləyən qüvvə indi maqnit kimi geri çəkir. Çox çəkməz, darıxarsın. Sən olan yerdə niyə darıxıram? İşdəki hər yerdə tapılar. Sağ ol. Dayan, odur, özü də gəlir. Qız da yanında. Sən haqlısanmış. Mən bilirəm axı. Qadın böyük qüvvədir. Nə olub, ay xala? Bu yana gəlişim olmasın. Axır ki, səni taxar. Nə var, tez deyin, avtobus yola düşür. Nə avtobus? Atamın da gəlib səni axtarır. Nə üçün gəlib? Gəl, Leyla. Yox, yox, mən getməliyəm. Özünü ələ al. Tamaşaçılardan çəkinmə, cürətli ol. Sən ki, artist olmaq istəyirsən. Yaxşı. Bura bax, ayar var. Sən mənim qızımı hansı yola çəkirsən? Özünün həvəsi hara? Yolu da ora. Bizim nəsildə heç vaxt belə şey olmayıb. Mən bilirəm bu həvəs onda hardandır. Hə, hardan olacaq? Məndən. Vaxtı ilə mani olmasaydın, indi mən xalq artistiydim. Yə, yə də yar var. Xala! Bu nədir? Xalacan, muşluğunu ver, axırı ki oğlunuzu tapdım. Odur, bax, orada dayanıb. Zülüm o, biz oğlumuzu tapmışıq, sən heç narahat olma. Bəli. Hey, yaxşı etmək. Hə, görürəm, heç ayaqsında dura bilmir ki. Neynəsin, yazıq, yetim oğlandı. Selamünaleyküm. Sizin tapşırığınızı yerine getirirdim, o da gül çapar. Zülüm o, ben sana artık hiçbir tapşırık vermeyeceğim. Yalgızım, yalgız. Yalgızım, yalgız. Sana getir. Yeter ay kız, bu güzellik sana da kalmaz. Arxayın olun. Beton qarışdıran da verəcəkdir, deyirsən? Verəcək. Görəsən, nə tər oynayacaq? Onda bayramımızdır ki. Əlbəttə. Məhz həkəli sürpriz tamaşasına başlayır. We'll be right back.
Kim axtarır? Bilmərik. Mən razı. Mən də razıyam. Razı. Hamımız razıyıq. Mən sizi demirəm. Oğlu Məhməd. Mən buradayam. Leyla da yanımda. Niyə gecikmisiniz? Siz deyənə razıyıq. Şirin kişi, Məhməd Rıza Şeyx Zaman. Nərgiz, Nəcibə Məlikova. Şofer Əhməd, Elxan Qasımov. Ceyran, Nona Paçuvaşvi. Məmməd kişi, Mustafa Mərdanov. Usta Əhməd, Ağa Hüseyn Cavadov. Zülümov, Lütfəli Abdullayev. Rəhsaz Əhməd, Eldəniz Zeynalov.
Ağbəniz, Lena Talstova. Ramiz, Ziyavuş Aslanov. Oktay, Novruz Axundov. Leyla, Töfə Əzimova. Əhməd, Ziyavuş Şəfiyev.